Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xərçəngdən əziyyət çəkən əməkdar artist Tunzala Əliyeva hər həftə kimya terapiya alır. Axşam az xəbər verir ki, bu haqda Topbuş bacı ləqəbli aktrisa Instagramda canlı yayımda deyib. O bildirib ki, şiş bütün bədəninə yayılıb. 5 ildir xərçəngdən müalicə alıram. 50-yə yaxın kimya terapiya almışam. İndi hər həftə kimya terapiyaya gedirəm. Sağalıb, sağalmayacağımın İhtimalını bilmirəm. Kimya terapiya həddən artıq çox alıram. Dərəcəsi də yüksəkdir. Anlayıram ki, Allah nə yazıbsa, o da olacaq. Allahımdan yalnız bir balaca möhlət istəyirəm. Başqa heç nə. Kimya, limfaya, böyrək damarıma, ağciyərimə, sümüklərimə, qaraciyərimə, ümumiyyətlə bütün bədənimə yayılıb.